Salam, hər vaxtınız xeyir YouTube kanal izləyicilərimiz. Gördüyünüz kimi bir sotda yeni bir həyət ömrü satışa çıxıb. Yer tam etdaşdı, su xəttimizdir, tınav xəttimizdir, padvalı da var. Yerdən 5 daş hündür kürsüdədir. Çox geniş bir proyekti, xahiş olunur, tam axıra qədər izləyəsiniz. Keçəyin sizi evin içərisi ilə ətraflı tanış edəyin. Gördüyünüz kimi hörmətli kanal izləyicilərimiz. Həyətimiz budur, böyrdə də yerimiz var, yəni rahat tam sərbəst olaraq birin maşın həyətə gidir, əlavə yerimiz də oturmağa böyrdə qalır. Burada da kombi xəttimizdir, qaz, çıx, su, hamısı tam mərkəzidir. Bütün sənədlərimiz mövcuddur, qubca çıxarışdır. Buradan dəhlizimizdir gördüyünüz kimi, belə bir mətbəximiz var. Burada mərkəz kombi stilik sistemidir, yəni turbaları çəkilir. Tüm şərait mövcuddur, yer poldu. Buradan belə bir yataq otağımızdır, belə bir ağ qapılarımız var. Hörmətli kanal izləyicilərimiz, xahiş olunur, kanalımıza abunə olmağı unutmayasınız. Öz mülklərimizin, torpaqlarımızın, evlərimizin alınmasında, satılmasında buyurub bizlərə müraciət edin. Burada da növbəti, ikinci yataq otağımızdır, geniş yataq otağıdır. Kombi sistemi fərqlidir, çəkilib burada qoyulub. Çox gözəl bir keyfiyyətlə inşa olunur. Burada da hamam otağımızdır. Belə bir hamam otağımız var. Sənədlərimiz də qubca çıxarışdı. Burada da sizə zalımızı, yəni qonaq otağımızı göstəririk. 3 metrin 6 metrədir, genişdir. Qiymətimiz də startı 46 min manatdır. Real alıcılığıyla yerində danışılacaq. Buyurub müraciət edə bilərsiniz, öz mülklərimizin, öz torpaqlarımızın alınmasında, satılmasında bizlərə müraciət edin. Təşəkkürlər.